Kızlar ne kadar suallar vermişsiniz. Teyple bağlı. Səhər açıldı ve ben bunları çıxartacağım. Necə çıxartacağım? Size göstereceğim. Belə üz nemlendirme spreylerini. İlk önce spreyliyirsiniz. Çünkü dartmaq olmaz. Birinci videoma daxil olun. Baxın ki, şimdi bu videonu görəcəksin. Başa düşəcək. Şu islatdıq. İhmalca, hansı İslam evde dartmaq olmaz. Çox hanımlar da yazıb ki, apteklerdeki bantlardandır da. Ondan deyil ki, Nizio bantlarıdır. Mən Trend yoldan sipariş vermişim. Satmaq için sipariş vermemişim mən bunları. Ama kim Trend yoldan alış edə bilmirsə, mənə WhatsApp'a yaza bilər. Mən sipariş edərəm. Gələndə onlara xəbər edərəm. Nədir? Sifariş yəni edərlər. Dartmaq, dərini zədələmək olmaz. Çox nəmləndirirsiniz. Elə bir şey yoxdursa, su ilə də nəmləndirə bilərsiniz. Problem deyil. Ehtiyatla, belə ehtiyatla. Demək, video çəkəcək, tələsirəm. Amma yəni çox ehtiyatla çıxartmaq lazımdır. Bu lekaplaster deyil. Mən özüm bu rəngini seçmişəm. Bu keyfiyyatı özüm seçmişim. Siz Trend yolda hər qiymətə, hər keyfiyyatı tapa bilərsiniz. Amma çalışın keyfiyyatlı bir şey olsun. Ki sizə nəticə versin. Belə. Məsələn, yeni alanlar ilk öncə gündüz 4-5 saat istifadə eləsinlər. Ondan sonra və tükləri belə apara bilər. Ona görə də ehtiyatlı nəmləndirib çıxartmaq lazımdır. Məsələn, allergiyalarını yoxlamaq üçün, çətin belə bir şey allergi olur. Amma allergiyalarını yoxlamaq üçün mütləq 4-5 saat, 3 saatlığına istifadə eləsinlər. Heç bir qızartı görsünüz, məndə heç bir qızartı, heç bir şey yoxdur. Hətta bu balaca-balaca tüklər örü, onları belə götürür. Sonra, abi görsünüz, bunu yaxşı istatmışdım deyə, bu yaxşı çıxır. Çox xeyrin görəcəksiniz, həqiqətən də. Mən də yeni-yeni istifadə etməyə başlayıram. Dəriniz gözəlləşəcək, qan dövranı güclənəcək. Bunu heç bir zaman dartmırsınız. Bunu dartmağa istifadə edəndə ehtiyac yoxdur. Sadəcə harada qırış bölgəniz varsa, onu belə edib, ondan sonra yapışdırırsınız. Mütləq isladın, sonra çıxardın.